Çörəyin atılması arz olunmaz olsa da gündəlik həyatımızda elə əşyalar var ki, zibil qabları məhz onlar üçün nəzərdə tutulub. Məsələn, artıq bir dəfə istifadə olunmuş plastik qablar. Çoxları onların təkrar istifadəsinin insan orqanizmi üçün nə qədər zərərli olmasından xəbərsizdir. Əməkdaşımız Famil Fərhadoğlu araşdırıb. Siz isə növbəti materialımızı izləsəniz, bununla bağlı bütün suallarınıza cavab taparsınız. Ölkəmizdə plastik qablaşdırma son zamanlar geniş yayılıb. Ərzaq mallarından tutmuş qida məhsullarına qədər bir çox məhsul plastik qab və selofan torbalarda verilir. Bunun təhlükəli tərəfi isə bir dəfə istifadə üçün nəzərdə tutulan və artıq istifadə olmuş plastik su qablarından yenidən dəfələrlə istifadə edilməsi. Onlarda üzüm yarpağının konservləşdirilməsi, süd, qatıq, bəhməz və s. qida məhsullarının satılmasıdır. Satıcılar isə insan həyatı ilə oynadıqları azmış kimi, bilərəkdənmi, bilməyərəkdənmi, ciddi cəhdlə bizi də bu halın qorxulu olmadığına inandırmağa çalışırdılar. Sizə bunun insan orqanizminə zərəri var? Xeyr, xeyr. Neçə illərdə elə satılır diyorsun. Zərərli olsa bir şey olardı, yox. Bilirsiniz o insan orqanizminə zərərdir? Bəli, bilirik. Bilirsiniz ki, ziyandır, bəs niyə satırsın? Yox, o yarpaqdır, quru yarpaq, sveci. Sveci yarpaq diyor, quru. Onun ziyanı yox diyor. Ekspertlərdə ölkədə plastik qabların təkrar istifadəsinin yaratdığı təhlükə ilə bağlı həyəcan təbiri çalırlar. Plastik qabları 80 dərəcə Selsiy və daha artıq qızdırdıqda onlardan zərərli kimyəvi birləşmələr ifraz edilir. Bu birləşmələr qida və içkilərə daxil olur və nəticədə onlar insanlar üçün təhlükə yaradır. Bu kimi hallara qarşı dünyanın bir sıra ölkələrində plastik qabların istifadəsinə ümumiyyətlə qadağa qoyulub. Azad İstehlakçılar Birliyinin sədri Eyyub Hüseynov da plastik qablardan tam imtina olunmasının tərəfdarıdır. Birlik sədri plastik qablardan əlavə ərzaq və yeməklərin qablaşdırıldığı selofanların da təhlükəli olduğunu deyir. Biz plastik taraların etiketinə baxsaq, görəcəyik ki, onun üzərində plastik taranı zibil qabına atan kişi şəkili var. Bu deməkdir ki, plastik tara bir dəfə istifadə olundu, mütləq və mütləq zibil qabına atılmalıdır. Eləcə də plastik taraların üzərində bir dairəvi bir oxlarla göstərilmiş bir nişan da var, o da beynəlxalq nişandır. Oysa demək ki, bu plastik taralar ətraf mühitdən yığışdırılmalıdır, utilizasiya olunmalıdır. Müxtəlif sular içildikdən sonra onların qablarını atmaq əvəzinə içərisində cürbəcür ərzaqlar doldururlar. O cümlədən süd və süd məhsulları, müxtəlif turşu və şorabalar, ən çox da qışa saxlanılan üzüm yarpağının plastik qablarda saxlanılması hiqiyenik tələblərə ziddir. Son illər ümumiyyətlə ayrı-ayrı vətəndaşlar tərəfindən belə plastik qabların deməli, təkrar istifadəsinə yol verilir. Eyni zamanda bazar və digər kütləvi ərzaq məhsulları satış yerlərində heç bir deməli, rəsmi icazəsi olmadan, eyni zamanda yeni sertifikatlaşma almadan ikinci dəfə deməli belə plastik qablardan istifadə edirlər. Bu da əlbəttə biz qeyd edirik və bunu dəfələrlə qeyd etmiş ki, belə hallara yol vermək olmaz. Polimer Materiallar İnstitutunun Elmi İşlər üzrə direktor müavini, kimya elmləri doktora Valeh Cəfərov bildirir ki, bugün ərzaq məhsullarının qablaşmasında istifadə olunan qablar polipropilen əsaslıdır. Polimer tulantılarının təkrar istehsalından alınmış məhsullardan heç bir məqsəd üçün istifadə ola bilməz. Qəti surətdə deyirəm ki, bizim hansı ki o xammal əvəzi təkrar emalatı gələn materiallar var, onları götürürük, onlardan istifadə edəndən sonra hansısa bir material alırıqsa, mütləq bütün elmi məqalələrdə də, konferanslarda da, hər bir yerdə xüsusilə yazırıq. Yalnız və yalnız texniki məqsədlər üçün. Ona görə ki, o polimer plastik o kütlələrin ki içərisində müxtəlif komponentlər var, qarışır. Həm günəşin təsirindən, istilikdən, müxtəlif parametrlərdən, amillərdən sözsüz ki, orada müxtəlif sevirmələr gedir. Plastik qablardan təkrar istifadənin insan səhhəti üçün təhlükə mənbəyi olduğunu tibb işçiləri də təsdiqləyir. Müəyyən olub ki, plastik qablarda diansen adlanan zəhərli maddə ifraz olunur ki, bu da insan sağlamlığına və orqanizmlə mənfi təsir göstərir. Onların toksiki təsiri ondan ibarətdir ki, həm uşaqlar, az yaşlı uşaqların onlar inkişafına təsir eləyə bilər. Ondan başqa belə ki, böyüklərin isə həm qan xəstəliyinə, o cümlədən də qaraciyər xəstəliyinə, damar xəstəliyinə səbəb ola bilər. Bu kimi plastik qablardan istifadə etdikdən sonra bunu elə bir vəziyyətə salmaq lazımdır ki, təkrar istifadə olunmasın. Çünki belə qabların təkrar istifadəsi insan sağlamlığına ziyandır. Famil Fərhadoğlu, Zaur Səfərov, xüsusi olaraq hər həftə üçün.